Hazırsınız. Sağ ol. Bir daha vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri masazır bir nəqədə görüşünün ikinci səsini sizlərə təqdim edirik. İlkisə də etdiyim səhvə görə sizdən üzr istəyirəm. Bir nəqədə komandasının heyətində qolu 6 nömrəli oyunçu Kənan Abdullayev vurmuşdu. Mən səhvən isə Sənanın adını qeyd etdim. Buna görə bir daha sizdən üzr istəyirəm. Top meydana tərk elədi. Bir nəqədə futbolçuları topu kənara vurdular. Qapıya zərbə. İndi Qapçı Ülvi Abbaslı, iki Ülvinin mübarizəsini izləyirik. Qapçı topu irəliyə doğru göndərir. Ötürmə. Top uğrunda mübarizə izləyirik. Rəhim. Hücumun cinahı dəyişə bilər, lakin Turan topu meydanda saxlaya bilmədi. Qeyd edim ki, Masazırın 2-1 üstünlüyü davam edir. Qolları bir daha xatırlayaq. Əvvəlcə Turan İsazadə 11 metrlik cərimə zərbəsini dəqiq yerinə yetirdi. Nəsir Ağayev topu əli ilə toxunmuşdu. İndi təhlükəli alınmışdı. Zakir Musayev hesab arasının fərqi 2 topa çatdırdı. İlk hissənin sonlarına yaxın 6 nömrəli oyunçu Kənan Abdullayev hesab arasının fərqi minimum endirdi. Masazır altdan top oyuna daxildir. İçəriyə doğru ötürmə. Bir nəqədi topu meydandan çıxarır. Qapıya zərbə indirilir. Top uğrunda mübarizə izləyirik. Rəhim. Zakir qapıya zərbə indirmişdi indi. Sadiq. Ülvi Abbaslı. Ülvi sürət yığdı. Ülvi önünü boşaldır. Ülvi alacaq hərəkətlər qapıya zərbə indirir. Lakin zərbə o qədər də təhlükəli alınmadı. Ülvi kamerasını qoldan xilas elədi. Biz tez-tez iki Ülvi Abbaslı'nın mübarizələrinin şahidi oluruq. İndi qapçı topu meydandan tərk eləməsinə şərait yaradır. Zakir Musayev üçüncüdən topu oyuna daxil edəcək. Diqqətlidir geriyə. Turan topu istədiyi kimi saxlaya bilmədi. Zakir topu meydanı saxlasa, sağ cinahlar əlli qapıya zərbə indirir. Top yolu üstü kiməsə deyərək meydanı tək elədi. Küncdən zərbə, Masazır yenidən künc zərbəsini yerinə yetirəcək. Zakir Musayev növbət dəvə küncdən topu oyuna daxil edir. Görək, yox, Zakir topu Rəhimə bıraxdı. Rəhim Niftəliyev topu oyuna daxil edəcək. Bəlkə də hər hansı bir ev tapışırıq izləyə bilərik. Yox, qapçı topu ələ keçirir. Mehdi indi baş məşq bildirir ki, topu dərhal irəl göndərmək lazımdır. Amma burada Masazırın 3 futbolçusu var idi. Ülvi Abbaslı ötürməsini verdi, amma qayda pozulmadı. Hakim görüşü davam etdirir. Sadiq idi. Turan, Sadiq. Sağla təhlükəli gəlir bir nəqədi. Üzr istəyirəm. Masazır qapıya zərbə indirilir. Top dirəyə dəyərək qayıdır. Təhlükəli zərbə idi. Təkrar zərbə yox, alınmadı. Bir nəqədi topu meydandan çıxarır. Əli Dünyam Əliyev. Nəqədi indi cüm qurmağa çalışırdı. Onların cümü yarımcı qal. Zakir sola çəkilir. Ona qarşı yox, qayda pozunusu yox. Hakim görüşü davam etdi. Tək qapıya zərbə indirilir. Əlinin zərbəsi Əli indi topa əli ilə toxunur. Bəli, bu hakimin gözündən yayınmadı. Hakim haqlı olaraq görüşü dayandırır. Bir nəqədi futbolçuları standart vəziyyətdən topu oyuna daxil edəcək. Qapıya zərbə, cərimə zərbəsidir. Nəsir 4-cü dəfə qapıya qüvvətli zərbə indirir. Mehdi tələsir. Ülvi solla gəlir. Ülvi ötürməsi. Bəli, dəqiqə alın Nəsir. Nəsir qapıya zərbə olmağa şans axtardı. Ülvi yox. Masazır futbolçuları buna imkan vermirlər. Bir nəqədə topu uğruna Ülvi Abbaslı indi qapıya zərbə indirir. Top qapının üstündən keçir. Qapıdan da zərbə ilə
Masazır futbolçuları topu oynağa daxil edəcək. Ülvi Abbaslı rəliyə doğru göndərdi. İndi bir nəqədə futbolçuları top itkisinə yol verir. Zakir iki rəqəbə qarşı mübarizə var. Zakir çöndü ötürmə. Turan yenidən Zakir sola çəkili qapıya zərbə indirir. Zərbə qapçı komandasının qollarını xilas edir. Devamında Ülvi topu meydandan çıxarır. Masazır hücumu devam edir. İçəriyə doğru ötürmə qapçı Mehdi topu ələ keçirir. Ülvi hücum devam edir. Qayda pozulmur. Bir nəqədə futbolçular topu irəli göndərir. Ülvi topu ələ keçirir. İrəliyə doğru ötürmə. Lakin Rəhim topa yetişə bilmədi. İndi ötürmədə dəqiqlik çəkməz Zakir. Qapını yoxluyur zərbə qapçı Mehdi. Bu episodda komandasını qoldan ixilas edir. Masadır futbolçuları dərhal topu qazandılar. Ülvi rəqibdən topu uğurlamağa basar. Ülvi ötürmə etmək lazım idi. Lakin ötürmədə bir qədər keçir. Lakin bu episodda indi top meydana tərk edir. Nəsir geri oynayır. Bir nəqədə futbolçuları hesabı bərabərləşdirmək üçün çox çalışır. İndi qapıya zərbə Ülvi Abbaslı. Təhlükəli zərbə indirmişdi onun zərbəsi. O qədər də təhlükəli alınmadı. Abbaslı topu oyuna daxil edir. Nəsir imkan verir. Ülvi Abbaslı, Ülvi. Nəsir ötürmə etmək istəyir. Lakin bunun ötürmənin qarşısı kəsildi. İndi hücum qurmaq üçün əla şans vardı yerdə. Məsazların biri futbolçusu yerdə qalıb, lakin hakim görüşü davam etdirir. Nəsir qapını yoxluyur, top qapıdan aralı keçir. Əli Dünyamaliyev yerdə qalıb. Səhətində problem var, indi hakim onu ilə maraqlanır. İnşallah ki, hər şey qaydasında olar. Hörmətli futbol azarkeşləri, xatırladım ki, dünən açılış mərasimində Azərbaycan Respublikasının Gənclər və İdman Naziri Cənab Fərid Qayıbov da iştirak etdi. Turnirdə iştirak edən bütün komandalara uğurlar arzuladı. Qeyd edim ki, bu turnir Bakının 32 kənd və qəsəbələrində keçirilir. Turnirin məqsədi isə uşaq futbolunun təbliği və eyni zamanda idmanın kütləviliyinə nail olmaqdır. Görüşə yeni qoşulmuş futbol azarkeşlərinin diqqətinə çatdırım ki, Masazırın 2-1 üstünlüyü davam edir. Görüşdə bütün vurulan bütün qollar hamısı ilk hissəyə təsadüf edib. Zakir Musayev, Turan İsazadə və Kənan Abdullayev. Hələ ki, qolu vuran futbolçular bunlardır. Zakir özü irəliyir ötürmə. Turan qapıya baxdı zərbə, lakin Hüseyin zərbənin qarşısını kəsir. Küncüdən zərbə Rəhim Niftiyev. Küncüdən topu oyuna daxil edəcək. Görək, içəriyə doğru ötürmə. Turan topa çatır, lakin Ülviyə topu vurur. Altdan Masazır topu oyuna daxil edir. Zakir. Ülvi Abbaslı topu rəqibdən. Ülvi sürət yığır, lakin top meydançanı tərk edir. Bir nəqədə hücumu Ülvi Nəsirə verir. Nəsir qapıya zərbə. Artıq səhv etmirəmsə 6-cı dəfədə Nəsir Ağayev qapıya qüvvətli zərbə indirir. Bu dəfədə o istəyinə çata bilməyib. Zakir yavaş indirdi zərbəni. Düşünürəm ki, Nəsir Ağayev artıq bu cür qüvvətli zərbələrlə Masazırın qapısına yol tapacaq. Ülvi topu saxlayırmı? Ülvi, lakin ona qarşı sadiq mübarizə apardı. Yenidən Ülvi keçdi. Ülvi zərbə, həmkarı, adaşı Ülvi Abbaslı komandasını qoldan xilas edir. Lakin bu episodda heç kim yox, əllə oyun yoxdur. Hakim görüşü davam etdirir. Bir nəqədə futbolçuları bərabərlik qolun axtarışlarının davam etdirilər. Masazır dərhal hücumə çıxmağa çalışırdı. Rəhim top meydana tərk edir. Hakim bildirir ki, Masazır futbolçuları topu oyuna daxil edəcək. Rəhim Niftiyev. Üzr istəyirəm, Niftəliyev topu oyuna daxil edir. Nəsir topunun qarşısını kəsdi. Sadiq Əliyev topu itirir. İndi qayda pozulmadı. Bəli, hakim bu qayda pozuntusunu qeydə alır.
Binəqədi təhlükəli nöqtədən cərimə zərbəsi yerini yetirir və sarı vərəqə Rəhim Niftiyev sarı vərəqə ilə cəzalandırılıb. Xatırladım ki, masazın niyyətində artıq bir futbolçu qırmızı vərəqə almışdı. Söhbət Adəm Qurbanlıdan gedir. İndi isə Rəhim Niftəliyev sarı vərəqə ilə cəzalandırılır. Binəqədi indi təhlükəli zərbə indirə bilərlər qapıya. Topun gerisində Hüseyin Məmmədli və Ülvi Abbaslı dayanıb. Rəsul Babayev hələ ki işarəsini verməyib. Ülvi Abbaslı 2 nəfərdən ibarət canlı sət qurub. Görünür, Binəqədi futbolçusu Ülvi Abbaslı birbaşa qapıya zərbə indirəcək. Gəlin, hadisələri qabaqlamayaq. Ülvi topun gerisindədir. Rəsul Babayev. Rəsul Babayev canlı səddi lazım olan nöqtəyə çəkir. Ülvi qapıya qol! Hesab bərabərləşir. Hər şey yenidən başlayır. Ülvi Abbaslı hesabı bərabərləşdirir. 2-2. Qeyd edim ki, qapçı Ülvi Abbaslıdır. Qolu vuran futbolçu da Ülvi Abbaslıdır. Hesab bərabərdir. Ülvi Abbaslı baxımlı qolla hesabı bərabərləşdirir. Masazır futbolçuları 2-0 önünə idilər, lakin Binəqədi geri dönüş etməyi bacarır. Masazır niyyətində dəyişiklik baş verir. 10 nömrəli oyuncu Sadiq Əliyev meydanı tərk edir. Onun yerinə isə Əli Dünyamalıyev oyuna daxil olur. Vaxt var, hələ 2-2-lik bərabərlik var. Maraqlı görüşün şahidi oluruq. Masazır topu oyuna daxil edir. Aldadıcı hərəkətlər Zakir. Zakir indi topa doğru şığıyır, lakin 2-9 nömrəli mübarizə. Zakir topu aldı. Zakir özür dilədi. Cərimə meydançasına daxil oldu zərbə. Qapçı, qapçı. Çox təhlükəli vəziyyət idi. Mehdi Tağzadə bu episodda komandasına qolundan xilas edir. Yenidən Ülvi Abbaslı ötürməsini verir. Nəsir, 2 dəqiqə keçdi Nəsir. Yox, qayda pozulmadı. Hakim görüşü davam etdirir. Oyunu davam etdirmək olar. Zakir topa çata bilmir. Qapıdan zərbə ilə Mehdi topu oyuna daxil edəcək. Müdafiədən çıxmağa çalışırlar. Bir qədər riskli ötürmək. Ülvi Abbaslı topu meydanda saxlaya bilir. Ötürmə Nəsir Ağayev. Nəsir sağa çəkir. Nəsir önünü boşaltdı. Nəsir bir rəqibində keçdi. Topu saxlaya biləcək. Bəli, topu meydanda saxladı. Nəsir geriyə Ülvi Abbaslı. Ülvi Abbaslı qapıya zərbə. Qapçı Ülvi komandasını qoldan xilas edir. Az qalsın Binəqədi futbolçuları görüşü öz xeyirlərinə çevirəcəkdir. Nəsir sağa çəkir topu. Qapıya zərbə. Top meydanı tərk edir. Küncdən zərbə. Masadır futbolçusundan dəyən top meydanı tərk edir. Nəsir yerdə qaldı. İlk hissədə də onun səhətində belə bir problem yaşanmışdı. Yenidən Nəsir Ağayev yerdə qalır. Və dərhal da ayağa qalxır. Onun tibbi müayinə ehtiyacı yoxdur. Və ayağa qalxan kimdə Nəsir Ağayev qapıya olduqca qüvvətli zərbə indirir. Hörmətli futbol azarkeşləri, ümid edirəm ki, bu turnirdə istedadlı uşaqlar üzə çıxacaq və inanmaq istərdim ki, meydana top qovan futbolçu gələcəkdə Azərbaycan Premier Liqasında da çıxış edəcək. Qapçı topu irəliyə göndərir Ülvi. Ülvi, hələ ki Ülvi irəlidir, yaxşı gördü, ötürmə, Sənan, yox, Nəsir ayağı sürüşdü. Çox təhlükəli bir episod yaşanmışdı Binəqədi qapısı ağzında, üzr istəyirəm, Masazır qapısının ağzında. Nəsir Ağayev altdan top oyna daxil edir. İndi qapçı Ülvi Abbaslı irəli çıxaraq topu ələ keçir, lakin topu əlindən bıraxır. Ülvi riskli hərəkətlər, topu uzaqlaşdırmağa çalışırlar. Görək buna nail ola biləcəklərmi? Top indi meydana tərk edir. Binəqədi futbolçular dərhal topu oyuna daxil. Ülvi Abbaslı ötürmə, lakin ötürmə istədiyi kimi alınmadı. Altdan Masadır topu oyuna daxil edəcək. Rəhim Niftəliyev. Rəhim Hakim. Görüşü dayandırdı və Binəqədi niyyətində oyunçu dəyişdiyi baş verir. 8 nömrəli oyunçu Sənan Hüseynli meydanı tərk edir. Qapıya zərbə indirilir. Mehdi Tağzadə yerindədir. Nəsir gözəl ötürmə. Əli topu vurub meydandan çıxarır. Görüşdə bərabərlik davam edir.
Binəqədi futbolçuları hücum qurmağa çalışırlar. Onlar hesabı bərabərləşdiriblər. İndi də qələbə qolunu vurmağa çalışırlar. Masazar alt atışına yerinə yetirir. Rəhim istiqamət tutmur. Rəhim yaxşı ötürməkdir bu. Zakir çöndü. Lakin Masazar indi sürətli əks zoom açmaq üçün əla şans var, ötürmə etmək lazımdır. Bəli, ötürmə olunur. Lakin Rəhim topa müdaxilidir. Nəsir, Ülvi yox, indirmədi. Ülvi zərbə indirir. Top Masazar müdafiəsinə dəyərək meydana tərk edir. Ülvi topu oyuna outdan daxil edir. Ona Nəsir yaxınlaşmış, lakin Ülvi tamamilə başqa bir fikirdədir. Qapıya yox, indi zərbə indirir. 4 nömrəli oyunçu Əli Dünyamaliyevin top sifətinə dəydi. Hər şey qaydasında kimi görünür. İnanmaq istərdi ki, meydana top qovan futbolçuya heç bir şey olmasın. Çünki bunlar Azərbaycan futbolunun gələcəyidirlər. Meydanda olduqca istedadlı futbolçular çıxış edir. Elə mən Binəqədi niyyətində Ülvi Abbasını, Nəsir Ağayevi, ümumiyyətlə bütün komandanı qeyd eləmək istəyirəm. Masazır da bu oyuna belə görünür. Ümumiyyətlə tək Masazır yox, hər iki komanda bu oyuna olduqca yaxşı hazırlaşıb. Ülvi Abbaslı outdan top oyuna daxil edir. Yenidən out. Ülvi bu dəfə ötürməkdir. Nəsir zərbə indirir. Növbəti dəfə küncüdən Binəqədi top oyuna daxil edəcək. Nəsir Ağayev, onun bir sarı vərəqəsi var. Dərhal top oyuna daxil. Hüseyin qapıya zərbə. Yenidən Nəsir. Təhlükəli zərbə idi. Ülvi Abbasının zərbəsi top qapıdan aralı keçir. Qapçı Ülvi dərhal da topu irəliyə göndərildi. Az qalab Masazır növbəti hücum həyata keçirəcəkdir. Bir dəqiqə dərhal hücuma çıxmağa çalışır. Nəsir Ağayev topu itirdi. Bu dəqiqələrdə hər iki komanda çox sürətli futbol göstərir və görürük ki, hər iki komanda da ötürmələr zamanı tez-tez səhvə yol verirlər. Bu da o deməkdir ki, hər iki komanda bəzi episodlarda bir qədər tələsirlər. Qapçı Mehdiyə doğru ötürmə, Zakir tək başına pressing təqdim edir. Zakir topu az qala rəqibdən alacaqdır, lakin Nəsir yerdə qalır. Lakin davam edir, outdan Binəqədi topu oyuna daxil edəcək. Binəqədi hücum qura bilər. Hüseyn mərkəzə çəkildi. 2 rəqibin əhatəsindən çıxmağa çalışırdı. Bunu bacarmadı. İndi Masazır əks hücum qurmaq üçün şans qazanır. Zakir topa çatırmı? Yox. Nəsir topu qapçı Mehdiyə verir. Ülvi Abbaslı hələ. Yox, alınmadı. Adaşı Ülvi topu ələ keçirir. Zakir top oyuna daxil edildi. Rəhim yenidən indi Binəqədi hücum qurmağa çalışır. Ülvi Abbaslı. Ülvi gözlədi. Ülvi sola çəkdi. Qapıya zərbə vurmaq lazım idi. Hakim görüşü davam etdirir. Bildirir ki, Nəsir qapçı Ülvi Abbaslıya qarşı kobud oynamışdı. Sərbəst zərbə təyin olun. Ülvi Abbaslı topu oyuna qüvvətli zərbə ilə daxil edir. Lakin Hüseynə dəyən top meydanı tərk edir. Zakir indi outu o yerinə yetirəcək. İçəridə ilə Masazırın 2 futbolçusu var. Ötürülür, lakin Binəqədi topu uzaqlaşdırır. Növbət dəfə out atışı yerinə yetiriləcək. Rəhim Niftəliyev topu oyuna daxil edəcək. Yox, Rəhim artıq cərimə meydançasına daxil olur. Outdan yerinə yetirilir. Top dirəyə dəyir, lakin Masazır hücumdadır. İndi qapıya zərbə, Zakirin zərbəsi. Növbət dəfə top qapı dirəyində edərək meydana tərk edir. Az qala Masazır növbət dəfə hesabda önə çıxacaqdır. Qayda pozuntusu var, bəli. Hakim haqlı olaraq görüşü dayandırır. Xatırladım ki, görüşü idarə edən hakim Rəsul Babayevdir. Rəsul Babayev təcrübəli hakimlərimizdən biri. Dəfələrlə AFFA-nın bayrağı altında keçirilən yarışlarda iştirak edir. Ülvi Abbaslı riskə getmədi, topu uzaqlaşdırdı. Nəsir Ağayev
geriyə ötürür. Lakin indi Zakir yox qapıcı. Mehdi dəlis xarab. Mehdi qapıya zərbə indirir. Elə həmkarlı istiqaməti. Nəsir zərbə qapıcı Lüvabbaslı kamerasını qoldan xilas edir. Təhlükəli zərbə idi. Zərbə də gözəl idi. Qurtarış da gözəl idi. Nəsir ağa üçüncüdən topu oyuna daxil edəcək. Binə qədər futbolçuları bir qədər təzyiqat. Nəsir ötürdü içəri. Lakin heç kim topa toxunmadı. Masazır out atışını yerinə yetirir. Qapıcı Lüvabbaslı. Və beləliklə hörmətli futbol azarkeşləri qarşılaşma başa çatdı. Bu görüşdə qalib bəlli olmadı. 2-2. Hörmətli futbol azarkeşləri, bizə ayrılan vaxt burada başa çatdı. Gələn görüşlərə dək sağ olun, sağlam olun.